Salam kanalımızın abunəçiləri. Biz keçən dərsimizdə sizə zamanlar haqqında məlumat verməyə başladıq və indiki zaman haqqında danışdıq. Bunu keçən videomuzdan izləyə bilərsiniz. İndi isə bu gün biz keçmiş zaman haqqında danışmağa başlayasıyıq. Deməli, birinci past simple keçmiş qeyri-müəyyən zaman haqqında danışaq. İlk əvvəl baxaq görək keçmiş qeyri-müəyyən zaman forması necə düzəlir? Mübtəda plus xəbər vasitəsilə düzəlir. Lakin diqqət etmək lazımdır ki, past simple zamanında feillər iki qrupa bölünürlər. Regular, yəni qaydalı feillər, feilin sonuna idi şəkilçisi artırmaq yolu ilə düzəlir və irregular, yəni qaydasız feillər, qaydasız feillər isə kökdən dəyişmək yolu ilə düzəlir. Bunu sinif kitablarında və yaxud da ki, lüğət kitablarının arxasından, yəni qaydasız feillər cədvəlindən əzbərləmək olar. Məsələn, work feili qaydalı feildir və bunun deməli keçmiş zaman forması olur worked. Speak feili isə qaydasız feildir. Keçmiş zamanda deyirəmsə olasıdır I spoke məsələn. Sual formasında isə do köməkçi feilinin keçmiş zaman forması olan did-dən istifadə edirik. Did mübtədadan əvvələ keçir. Məsələn, gəlin bir misal üzərində deyək. They went to London. Burada baxın, went var. Demək, keçmiş zaman formasıdır. Sual versək, deyər ki, did they go to London? Bir şeyi də diqqət etmək lazımdır ki, deməli, cümlədə, sual cümlələrində iki feil keçmiş zamanda olmaz. Köməkçi feillə əsas feil, hər ikisi keçmiş zamanda olmaz. Yəni ki, köməkçi feil, yəni ki, do olasıdır did. Əsas feilimiz isə, yəni went qaydasıdır əvvəlki formasına go olasıdır. İnkar forması isə did-dən sonra not inkar hissəciyini artırmaqla düzəlir. Məsələn, I didn't speak. Burada da belədir. Did olduğuna görə spoke yox, speak-dən istifadə edəsiyik. Bu düzəldilməsi qaydasıdır past simple zamanı. İndi isə keçək görək işlədilməsi. Nə zaman past simple-dan istifadə eləyəsi? Keçmişdə baş verən hərəkətləri bildirmək üçün işlədilir. Yəni ki, hərəkət keçmişdə baş verib. Məsələn, deyirəm ki, we played football last week. Biz keçən həftə futbol oynadıq. Bu zamanın zaman zərfləri yesterday, dünən, lastla olan ifadələr last year, last week, ago, əvvəl, today's ago, 2 gün əvvəl. İndə olan keçmiş bir zamanda baş verən hərəkəti bildirir. In one's childhood, yəni uşaqlıq illərində once, open a time, bir vardı, bir yoxdu. Last, axırıncı dəfə. Məsələn, deyirəm ki, I met Tom yesterday. Mən dünən Tomla görüşdüm. Baxın, hərəkət dünən baş verib. Dünən baş verib, ancaq demək, müəyyən zamanı yoxdur. Dünən nə vaxt baş verdiyini bilmirik. Ona görə də past simple zamanından istifadə edirik. Deməli, past simple zamanını, yəni ki, hərəkət keçmişdə icra olunur və zaman budaq cümlələrində keçmiş zamanla ifadə olmuş başqa bir cümlə ilə də hərəkətlə də göstərmək olar. Məsələn, deyirəm ki, he visited our city. O bizim şəhərə gələndə mən oranı tərk etməmişdim. Nə vaxt ki, o gəldi, mən hələ tərk etməmişdim də. I didn't leave there deyə bilərəm. When I didn't leave there. Keçmişdə ardıcıl baş verən hərəkətləri bildirmək üçün də past simple zamanı istifadə eləyəsi. Məsələn, deyirəm ki, Mr. Smith had a toothache. Mr. Smith-in, demək, Smith-in diş ağrısı var and went to the dentist. O diş həkiminə gedir. Yəni ki, ardıcıl baş verir də hərəkət. Dişi ağrıyırdı, ona görə də hara getdi? Diş həkiminə getdi və diş həkiminə getdi. Demişdik ki, indiki zaman present simple izah edəndə demişdik ki,
Deməli, adət halını almış, indiki zamanda adət halını almış hərəkətləri bildirmək üçün present simple-dan istifadə eləyəcəyik. Baxın, bunu uşaqlar çox qarışdırırlar. Məsələn, deyirlər ki, əgər məsələn, adət halını almış hərəkət varsa, burada present simple-dan istifadə eləyəcəyik. Ancaq hərəkətə baxmaq lazımdır. Keçmişdə adət halını almış, təkrarən baş verən hərəkətləri bildirmək üçün demək, past simple zamandan istifadə eləyəcəyik. İndiki zamanda adət halını almış hərəkətləri bildirmək üçün isə present simple zaman zamandan istifadə eləyəcəyik. Bu zamanda present simple zamanının zaman zərfləri always-dir, never-dir. Bu zamanla işlənir. Məsələn, deyirəm ki, I always got good marks when I went to school. Mən deyirəm, adətən yaxşı qiymətlər alırdım nə vaxt ki mən məktəbə gedirdim. Yəni ki, indi hal-hazırda getmirəm da məktəbə. Yəni keçmişdə məktəbə gedəndə mən yaxşı qiymətlər alırdım. Keçdik növbəti zaman formamız past continuous, keçmiş davam edici zaman. Keçmiş davam edici zamanı düzəltmək üçün was, were, fail və ing-dən istifadə olunur. Məsələn, deyirəm ki, I was working. You were working. Burada nəzərə almaq lazımdır ki, birinci şəxsin təki və üçüncü şəxsin təkində was-dan, qalan şəxslərdə isə were-dən istifadə etmək lazımdır. Sual formasında was, were mübtədadan əvvələ keçir. Məsələn, deyirəm ki, was I working? İnkar formasında isə was, were-dən sonra not inkar hissəciyindən istifadə olunur. Məsələn, I was not working. Bu düzəldilməsi haqqında məlumat keçək işlədilməsi. İşlədilməsi demək bu zamanı nə vaxt işlədirik? Keçmişdə müəyyən bir zamanda baş verən hərəkətləri bildirmək üçün işlədilir. Yəni ki, davam edici zamanda dəqiq bir vaxt var. Zaman zərfləri hansılardır? At 2 o'clock yesterday deyirəmsə, baxın, dünən saat 2-də, yəni ki, dəqiq saat var. Tək yesterday desəydim, bu zaman past simple olardı. Dəqiq zaman olduğuna görə olasıdır past continuous. At the time yesterday, dünən bu vaxt. The day before yesterday, dünən yox, sırağa gün. At midnight, gecə yarısı. All day. O bütün gün və yaxud da ki, the whole day, bu da bütün gündür, sadəcə olaraq artikelin işlənməsində fərq var. Məsələn, deyirəm ki, we were playing at 3 o'clock yesterday. Baxın, bu hərəkət dünən deməli saat 2-də baş verib. Hərəkətin nə vaxt baş verdiyini, yəni ki, dəqiq saatı var. Buna görə də biz burada continuous zaman istifadə eləyəcəyik. Əgər desəydik ki, biz dünən oynadıq desəydik, burada isə dəqiq zaman olmayasıydı. Buna görə də biz burada were playing deyil, played kimi istifadə eləyəcəyik. Çünki past simple olasıydı. Deməli, keçmiş sadə zaman forması və keçmiş davam edici zaman forması ilə ifadə edilən başqa bir hərəkətlə göstərə bilərik. Bu zaman when və while bağlayıcılarından istifadə edəcəyik. Deməli, while ilə olan düsturu sizə əvvəlcə deyim. Demək, keçmiş davam edici zaman plus while plus keçmiş davam edici zaman işlədə bilərik. Yəni ki, iki dənə davam edici zamanda olan hərəkəti bildirmək üçün işlədə bilərik. Məsələn, deyərəm ki, I was doing my homework while my mother was cooking in the kitchen. Baxın, hərəkət hər ikisi eyni vaxtda baş verir, davam eləyir. Buna görə də while bağlayıcısı vasitəsilə işlətdim. Və yaxud da ki, while plus keçmiş davam edici zaman plus keçmiş sadə zaman. Yəni ki, while-dan sonra birinci keçmiş davam edici, sonra isə keçmiş sadə zaman gəlir. Məsələn, deyirəm ki, while we were having tea, the telephone rang. Baxın, telefon zəng çalanda biz çay içirdik. Burada isə demək, hərəkətin birincisi davam etdi zamanda, o biri isə keçmiş sadə zamanda baş verdi. Keçmiş davam etdi zaman plus when plus keçmiş sadə zamandan istifadə edə bilərik.
We were having tea when the telephone rang. Baxın, burada isə birinci demək deyirəm ki, biz çay içirdik, nə vaxt ki telefon zəng çaldı. When plus keçmiş sadə zaman, plus keçmiş davam edici zaman işlədə bilərik. When the telephone rang, we were having tea. Nə vaxt ki telefon zəng çaldı, biz çay içirdik. Növbəti zaman formamız past perfect-dir, yəni ki keçmiş bitmiş zaman forması, düzəldilməsi, demək həddən istifadə eləyəsiyik keçmiş zaman forması və participle to-dan, yəni ki bunu indiki zamanda izahın verəndə demişdim, üçüncü sıra da olan feillərdən istifadə eləyəsiyik. Qaydasız feillərdə, qaydalı feillərdə isə feilin sonuna ed şəkil çartırmaqla düzəldəyəsiyik. Məsələn deyirəm ki, I had worked. Worked work qaydalı feildir, ona görə olasıdır worked. İndi isə deyirəm ki, Kate had done. Baxın, burada isə done işlədəsiyik, feili sifət to-dan istifadə eləyəsiyik. Sual formasında had mübtədadan əvvələ keçir. Məsələn, deyirəm ki, had she done və yaxud da ki, had they walked. İnkarda isə had-dən sonra not inkar hissəciyindən istifadə eləyəsiyik. Məsələn, deyirəm ki, she hadn't done və yaxud da ki, they hadn't walked. Bu, düzəldilməsi haqqında məlumat. İndi baxaq görək, işlədilməsi nə zaman işlədilir. Uzaq keçmiş zamanda baş verib bitmiş hərəkəti bildirmək üçün işlədilir. Deməli, past perfect zaman forması cümlədə past simple zamanı ilə uzlaşır. Past simple zamanından bir öncəki hərəkəti bildirmək üçün işlədilir. Məsələn, deyirəm ki, mən evə çatana kimi o hər şeyi bitirmişdi. Yəni, baxın, mən evə çatdım, yəni ki, çatana kimi, bu da keçmiş zamanda, past simple zamanında baş verir. O hər şeyi bitirmişdi. Yəni ki, mən evə çatana kimi o hər şeyi bitirmişdi. Mənim evə çatmağımdan əvvəl hərəkəti icra edib bitirib. Ona görə də burada birinci deməli işlər, mən evə çatana kimi də işlədəsiyik past simple. O hər şeyi bitirmişdi. Yəni, məndən əvvəl hərəkəti icra eləmişdi. Mən çatana kimi hərəkəti icra eləmişdi. Ona görə də bu olasıdır past perfect-də. Deməli, bu zaman when, before, after bağlayıcılarından istifadə edə bilərik. Burada da past perfect birinci işlədəsiyik, sonra isə bağlayıcılardan sonra isə past simple zamanını işlədəsiyik. Məsələn, deyirəm ki, I had already done my homework when father came. Baxın, birinci işlədəsiyik, deməli, past perfect zamanını. Mən artıq ev tapşırıqlarımı etmişdim. When father came. Nə vaxt ki, atam gəldi. Deməli, mən ev tapşırıqlarımı əvvəl həll etmişəm, atam gələnə kimi. Atam gələnə kimi hərəkəti icra edib qurtarmışam. Ona görə də birinci hissə olasıdır, past perfect-də. İkinci hissə isə atam gəldi. Atam gəldi. Nə vaxt ki, atam gəldi. Bu isə olasıdır, past simple zamanında. Həmin bu bağlayıcılar, deməli, cümlənin başlığında da gələ bilərlər və cümlənin başlığında gəldikdə sizi çaşdıra bilər. Deyirəm ki, məsələn, deyirəm ki, when we got to the stadium, the game had already begun. Baxın, nə vaxt ki, biz stadiona çatmışdıq, oyun artıq başlamışdı. Baxın, oyun başlayandan sonra biz stadiona çatmışıq. Ona görə də baxın, when-dən sonra işlədəsiyik biz deməli past simple zamanını, sonrakı hərəkəti isə işlədəsiyik past perfect-də. Yəni ki, oyun başlayandan sonra biz stadiona çatmışıq. Və yaxud da ki, before-la deyə bilərik. Before we got to the stadium, the game had already begun. Yəni ki, burada da heç bir fərqi yoxdur. Birinci before-dan sonraki birinci hərəkəti işlədəsiyik biz past simple zamanında, sonraki hərəkəti isə işlədəsiyik past perfect zamanında.
Bir şeye de dikkat etmek lazımdır ki terkibinde scarcely when, no sooner than, hardly when, yani ki yenice, tezece, güce, zerfleri olan mürekkep cümlelerde de past perfect tense işledilir. Bu zaman birinci taraf past perfect zamanda, ikinci tarafı ise past simple zamanda işledilir. Ancak burada bir şeye dikkat etmek lazımdır ki belli cümlelerde had evvelə keçir. Yani gelin buna misal üzerinde deyək. Hardly had. Baxın, had işlettiğimə görə had I arrived deyəsiyəm. Had I had deyə bilmərəm. Had I arrived. Baxın, birinci tərəfi işlettik biz past perfect zamanında. İkinci tərəfi isə işlədəsi past simple. When it started to snow. Bu zamanın zaman göstəricilərinə də baxaq. By ile olan ifadələr, məsələn, by 2 o'clock, by 3 o'clock, yesterday, dünən saat 2'ye qədər, by Sunday, bazar gününə qədər, by March, Mart'a qədər, never, heç vaxt, already, artıq, just, indicə, yet, hələ deməkdir, sual və inkarda işlədilir, before, əvvəl. Gəldik keçmiş zamanın axırıncı formasına, the past perfect continuous tense form, keçmiş davam edib bitmiş formasıdır. Deməli, ilk əvvəl baxaq görək bu necə düzəlir. Keçmiş davam edib bitmiş zaman forması to be köməkçi feilinin keçmiş bitmiş zaman forması olan had been və indiki zaman feili sifət participle one ilə düzəlir. Yəni ki, ing artırmaqla düzəlir. Deməli, had been plus fail plus ing. Məsələn, I had been working, she had been working. Sual formasında had mübtədadan əvvələ keçir. Had I been working? İnkarında isə had-dən sonra not inkar hissəciyi artırılır. I hadn't been working olur. Bu düzeltilmesi, baxaq görək bu zaman nə vaxt işlədilir? Past perfect continuous, demək keçmişdə başlayıb, hələ də davam edən hərəkəti bildirmək üçün işlədilir və adətən past simple, yəni keçmiş sadə zamanla uzlaşır. Məsələn, deyirəm ki, we had been walking in the park for 2 hours when we met our friends. Biz dostlarımızla rastlaşanda 2 saat idi ki, parkda gəzişirdik. Baxın, 2 saat əvvəlindən hərəkətə başlamışıq, hələ də dostlarımızla görüşdük, görüşəndə, yəni bu past simple. Biz 2 saat idi ki gəzirdik. Yəni dostlarımızla görüşəndə biz 2 saat idi ki gəzirdik. Yəni dostlarımızla görüşməmişdən əvvəl başlamışıq hərəkətə, hələ də davam etdiririk. Deməli, bu zaman forması for müddət bildirən sözü ilə və since bəri sözü ilə işlədilir. Yəni, zaman zərfləri budur. Bir qeydi də nəzərinizə çatdırım ki, davam edici zaman forması olmayan feillər, yəni bu indiki davam edici zamanda demişdik, görməkdir, hiss etməkdir, qavrayış, hissi qavrayış olan feillərdir. Yəni ki, bunları davam edici zamanla işlədəməzdik. Eləcə də past perfect continuous zamanı ilə də işlədə bilmərik. Məsələn, he had been seeing us deyə bilmərəm. Bugünlük də dərsimiz bu qədər. Deməli, bugün sizə danışdıq. Past, yəni keçmiş zaman haqqında məlumat verdik. Əgər dərsimizi bəyəndinizsə və yaxud da ki, dərsimizdə sizə qaranlıq qalan hansısa bir məqamlar oldusa, bunu şərh bölməsində bizimlə bölüşsəniz çox sevinərik. Dərslərimizi izləməyi unutmayın. Yaxın günlərdə biz sizə gələcək zaman və zamanlar uzlaşmaları haqqında məlumat verəcəyik. Çox deməli, aydın, açıq şəkildə və çox rahat bir şəkildə izah etməyə çalışasıyam. Linkimizi paylaşıb dəstək olsanız çox sevinərik. Sizinlə bugün mən idim Mahirə Məmmədova. Hələlik sağ olun.